Bugündən çimərlik mövsümü başladı. Amma müəyyən xəbərdarlıqlar var ki, əməl etmək mütləqdir. Əks halda xoşa gəlməz hadisələr, hətta faciələr baş verə bilər. Aidiyyatı qurumlar vətəndaşlara diqqətli və ehtiyatlı olmağa tövsiyə edir. Artıq bugündən etibarən çimərlik mövsümünə start verildi. Dünən gecə havanın yağıntılı olmasına baxmayaraq, bugünü səbirsizliyə gözləyən xeyli sayda insan dənizə axın eləyir. Dəniz çox istidir, çox möhtəşəmdir. Bütün gənclər, bütün böyüklər də bura gəlib, əylənilər edirlər, voleybol oynayırlar. Hava şəraiti əlverişlidir dənizə gəlmək üçün. Gəlirik, istirahət edirik. Biz əvvəlcədən gəlirdik, yəni çoxdan gəlirik. Hamı kimi biz də yayı gözləyirdik. Çox xoş oldu yayın gəlməyi. İlk dəfədir gəlirəm dənizə. Düzü su o qədər də qızmıyıb. Amma yavaş-yavaş qızacaq. Təbii ki, yay mövsümündə dəniz kənarı istirahət mərkəzlərinə də tələbat artır. Yaxşı bəs obyektlər çimərlik mövsümünə hazırdırmı? Ötən illərə nisbətən bu il qiymətlərdə hər hansı bir dəyişiklik varmı? Şarlar düzülüb, xiləs edici qoyulub, plakatlar qoyulub. Qiymətlərdə hər hansı bir dəyişiklik varmı ötən illərə nisbətən? Güclü dəyişiklik qeyd olunmur, amma yüngül varı dəyişikliklər o var. Yeri gəlmişkən, Fövqəladə Hallar Nazirliyi çimərliklərdə vətəndaşlara diqqətli və məsuliyyətli olmağı çağırır. Belə ki, çimərlik kimi nəzərdə tutulmayan ərazilərdə çimmək, işarələnən hissələrdən kənara üzmək, küləkli havada dənizə girmək, çimərlikdə gecələmək, əsərxoş halda çimərlikdə olmaq, suda kobud hərəkətlər eləmək, çimərlikdə balıq tutmaq, xilas etmə texnikasından başqa digər qayıq və kiçik gəmilərlə çimərliyə daxil olmaq qadağandır. Həmçinin çimərlikdə uşaqlar nəzarətsiz qalmamalı, xəbərdar edici nişan və lövhələrin göstərişlərinə, xilas edicilərin çağırış və tələblərinə əməl edilməlidir. Qızmar günəş altında fasiləsiz dayanmaq, hava qaraldıqdan sonra suya daxil olmaq təhlükəlidir. Qeyd edək ki, monitorinqlərin nəticəsinə əsasən Səbail rayonunun Şıx, Sahil, Höfsan, Türkan, habelə Sumqayıt şəhərinin çimərliklərinin sanitariya mühafizə zonalarında, eyni zamanda Respublikanın sahil zolağının şimal bölgəsinin Yalama, Navran, İstisu, Seyidli kəndi, canıb bölgəsinin Lənkəran və Astara çimərliklərinin dəniz suyunda bakterioloji çirklənmə göstəricilərinin mövcud normativlərin tələblərinə cavab vermədiyi müəyyən edilib. Məhəmməd Hacızadə, İbrahim Orucov, ATV Xəbər.